Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsterdim ki işi yüngül olsun. Çünkü Rəşad çok yaxşı insandır. Bir qaz ölkə azestine de haber verir ki, bu sözleri meyxana Çağa Mirzə, həmkarı Rəşad Dağlı'nın 9 il 6 ay azadlıqdan məhrum edilməsiyle bağlı məhkəmə qərarına münasibət bildirərkən deyib. O məhkəmədən yenicə xəbər tutduğunu söyləyib. Vallah nə deyim, damağımdan yüngül əməliyyat olunmuşam. Məhkəməyə getməmişdim. Yuxdan indi durmuşam. Heç xəbərim yox idi. Allah köməyi olsun. İstərdim ki, işi yüngül olsun. Çünki Rəşad çox yaxşı insandır. Ağıllı, tərbiyəli biridir. Həmişə onu səbirli, təmkinli görmüşük. Bir hadisədir olub. Mən ölən tərəflə də maraqlanmışam. Onlar da pis adam deyirlər. Nəsə şeytan olub ortalıqda, şeytan azdırıb. Körpə balaları var. Vallahi mənim də ürəyim ağrıyır. Qeyd edək ki, meyxanacı Rəşad Dağlının cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Başa ağır cinayətlər məhkəməsində keçirilən iclasda ona hökm oxunub. Hökmə əsasən Rəşad Dağlı qəsdən adam öldürməkdə və soyuq silah saxlamaqda təqsirli bilinərək 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Hatırladık ki, Rəşad Dağlı 2022-ci ilin noyabrın 9-una toy məclisindən çıxandan sonra qonşusu İskəndər Mehdiyevlə telefondan mübahisə edib. O söhbətə aydınlıq gətirmək üçün İskəndərli Lökbədan dairəsi yaxınlığında öz avtomobilində görüşüb. Maşında onu bıçaq zərbələriyle qətlə yetirib. Meyidi həmin əraziyə attıqdan sonra könüllü olarak polisə təslim olub. Rəşad Dağlıya Cinayət Məcəlləsinin 120.1-i və 228.4. maddələri ilə ittiham verilib.